Aparıcı ailədə Mustafa Eyvanın ailə qurduğu icra başçısı kimdir? Əvvəla kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi bugün Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orcovun toyudur. O tanınmış aparıcı ailədə Mustafa Eyvi ilə ailə həyatı qurur. Konkret az xəbər verir ki, Seymur Vaqif oğlu Orucov 1984-cü il oktyabrın 27-sində Naxçıvan Muxtar Respublikasının Naxçıvan şəhərində anadan olub. 2001-ci ildə Əli Bayramlı şəhərində orta təhsilini bitirərək Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə Kredit Fakültəsinə daxil olub. 2005-ci ildə İqtisad Universitetinin bakalavr pilləsini bitirib. Maliyyə Kredit ixtisası üzrə magistratura pilləsinə daxil olub. 2007-ci ildən Maliyyə Kredit kafedranın aspirantı və müəllimi olub. 2006-2009-cu illərdə İqtisad Universitetinin Tələbə Həmkarlar İttifaqı Komitəsinin sədri kimi çalışıb. 2010-cu ildə dövlət büdcəsinin gəlir və xərclərinin tənzimlənməsi istiqamətləri mövzusunda dissertiyası işini müdafiə edərək İqtisad Elmləri üzrə fəlsəfə doktoru adı alıb. 2010-cu ildə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə tərəqqi medalı ilə təltif edilib. 2009-2011-ci illərdə İqtisad Universitetinin tərbiyə işləri üzrə prorektor vəzifəsində çalışıb. 4 aprel 2011-ci ildə Rabitə İşçiləri Müstəqil Həmkarlar İttifaqı Respublika Komitəsinin sədri vəzifəsində seçilib. 29 yanvar 2011-ci ildə Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin sədri seçilib. 11 mart 2021-ci il tarixinə dək bu vəzifəni icra edib. 21 may 2020-ci il tarixində Ağstafa rayon icra hakimiyyətinin başçısı təyin edilib. Seymur Orucov bundan öncə sabiq deputat, 2004-2014-cü illərdə İqtisad Universitetinin rektoru olmuş Şəmsəddin Hacıyevin qızı Çeşmi Hacıyeva ilə ailəli olub. Onlar bir müddət əvvəl rəsmi şəkildə boşanıblar.